Kanadalı müğənni Celine Dion'un adı dünyanın ən varlı müğənnilər siyasında 3-cü yerdədir. Dünya şöhrətli sənətçi deyir ki, o əldə etdiyi var dövlətə görə təbii ki, sənətinə də borcludur. Elə Celine Dion'a həsr edilən Sevgi Səsi filmində də bu haqda da danışılır. Film bu həftə paytaxt tamaşaçısına təqdim olunub. Müğənni Celine Dion'un həyat və yaradıcılıq kariyerasından bəhs edən Sevgi Səsi filminin təqdimat mərasimi keçirilib. Si jamais un jour ton vieux bouc qui passe par-dessus la barrière. Qeyd edək ki, ekran əsəri Parter və Əcnəblər filminə görə ən yaxşı ikinci plan qadın rolu nominasiyasında Sezar mükafatının iki dəfə qalibi olan fransız aktrisası Valérie Lemercier'nin rejissorluğu ilə ərsiyə gəlib. Bu, onun artıq 6-cı tam metrajlı rejissor işidir. Valérie Lemercier nəinki melodramın rejissorudur, o həm də baş rolu ifa edir. Musiqili dramın baş qəhrəmanının prototipi 27 yaşlarında menedjer René Angeli ilə tanış olaraq şöhrət qazanan dünya şöhrətli Kanadalı müğənni, bəstəkar və aktrisa Celine Dion idi. René müğənninin istedadına o qədər inanırdı ki, onun ilk səs yazısını maliyyələşdirmək üçün hətta öz evini girov qoymuşdu. Daha sonra o Celine ilə ailə qurur. Müğənni 1980-ci illərdə Tokyoda keçirilən Yamaha Musiqi Festivalında 3-cü, 1988-ci ildə Eurovision mahnı müsabiqəsində 1-ci yeri tutaraq beynəlxalq səviyyədə tanınıb. Rejissorun sözlərinə görə bu film ilk növbədə müğənni ilə həyat yoldaşının sevgi hekayəsindən bəhs edir. Cütlük 20 ildən çox bir yerdə yaşayıb və 2016-cı ildə René Angeli boğaz, dil və beyin xərçəngi ilə uzun sürə mübarizədən sonra dünyasını dəyişib. Celine həyat yoldaşının ölümünə çox üzülmüşdü. Sevgi Səsində bütün musiqiləri Sio soyadı ilə tanınan İtalyan əsilli fransız müğənnisi Victoria Petrosio ifa edib. Ekrandakı sevimli baş qəhrəmanın obrazını Kanadalı aktyor Sylvain Marcel canlandırıb. Filmin dünya premyerası 2021-ci ilin iyulun 13-də Cannes Film Festivalında müsabiqədər kənar baş tutub. Filmin büdcəsi təxminən 20 milyon avro təşkil edir.